Fevralın 24-dən cəbhə boyu atışma başlayıb. Müdafiə Nazirliyinin yaydığı məlumata görə, fevralın 24-dən 25-nə keçən gecə baş verən atışmada 5 nəfər şəhid olub. Qazax rayonunun Quşçayırım kəndində fevralın 25-də axşam saatlarından iri çaplı silahlarla kəndə atəş açmağa başlayan Ermənistan ordusu səhər saatlarında atəşi dayandırıb. Ermənistan silahlı qüvvələrinin postundan 150 metr aralıqda yerləşən Quşçayırım kəndinin sakinləri deyir ki, qarşı tərəfin ara bir atəşkəsi pozması kənddə yerləşən evlərdə dağıntılara səbəb olur. Quşçayırım eyni zamanda rayonun sonuncu yaşayış massividir. Buradan sonra isə hərbiçilər və işğal olunmuş Azərbaycan kəndləri yerləşir. Sakinlərin sözlərinə görə, kənd hər üç tərəfdən Ermənistan hərbi birləşmələrinin nəzarəti altındadır. Bu da öz növbəsində kənd sakinlərinin həyatını birbaşa təhlükə altına alır. Bu da, öyün danı yoxdur, sefirli. İki dün açmadı, dün anasın, dadı buraya dəyir. Bu açsam da oraya dəyir. Səhətimiz yoxdur, çıxa bilmirik. Qapımızda hərənə bilmirik. Ölgə vaxtı bizdə pur davası deyirlər, qaz puru, sıx puru verir. Nə dəyə verək? O da vedrəyə bax. Kür doldurmuşam, odun yandırıram. Kəndin sakini Tamam İsmailovanın 80 yaşı var. Deyir ki, 150 manat pensiya alır, bununla da dolanmaq çətindir. Bu gecə oldu, bu gecə. Özüm də o döşdə balaca körək yer var. Saat 5-ə dənə simentin altında qaldım oğul. Bizim prezidentimiz bizdən ışıq pulu istəyir, qaz pulu istəyir. Mən ışıqını dünyaya çıxarsın, ışıq pulu da verim, qaz pulu da verim. İki nəyim var, onun birinə də güllə deyib, bir çoğulum var onun başı üçün. 150 manat alıram, onunla mən nə ayrıyım? Nisaliyeva 100 manat təqaüd alır. Həmin pulla dolana bilmədiyini, çətinlik çəkdiyini deyir. Qoca adam 80 yaşında adam, Allaha tanışı yoxdur. Bir dəfə də uçub buraya baxıb. 4 dəfə əliflər Quran haqqı, hamısı deyək ki, götürüləcək, yerə götürülməyib. Qazax rayon icra hakimiyyətindən isə Meydan TV-yə bildiriblər ki, icra başçısı Rəcəb Babaşov da Quşçayırım kəndində olub və dəymiş ziyanın tezliklə aradan qaldırılacağına söz verib.